Onu dolmaya qatacağım. Çok güzeldi. Heygi. Sen git tuşu getirin onu. Biraz par vursun, hiç olmaz. Boşalsın, götürür.
getmir, hələ təmiz. Thank you.
yumru diyor.
İşte bu. الله أكبر الله أكبر الله أكبر الله أكبر أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله
Əşhədu ənnə Muhammədə Rasulullah. Əşhədu ənnə Muhammədə Rasulullah. Həyyə aləssənə. حي على الصلاة حي على الفلاح daha az o şeyden parçalama var.
Səkib tutarsın, deyil mi gözləyirsən? Yaa, mən narahat olmuyorum əkəm. 5-ci gün axtarmağa var. Ya bizdə fenomen oldu. Yumaq üzrə. Ləzləmisən? Nasıl klasa, nasıl bağlı. Bizi çeker mi? Yoksa? Tamam.